Xanım Zəhranın bir duası var. Nə qəşəng duadır bu dua. Azama öyrədir ki, necə dua eləyin. Deyir, Allahümmə, bilirsiniz bu dua hansı gündür? Xanım Zəhra bu duanı cümə axşamları eləyərdi, dördüncü gün. İstə söz eləyin bu duanı. Qəşəng duadır. Deyir, Allahümmə əinna. Allah mənə kömək elə, xanım Zəhra deyir. Niyə? Nə istəyirsən? Əla şükrikə. Kömək elə sənə şükr eləyim. Zikrikə. Kömək elə zikr eləyim. Və taatikə. Kömək elə itaat edeyim. Və ibadətikə bi rəhmətikə ya ərhəmər rahimin. Allah kömək elə mənə. Dua eləyə bilim, ibadət edə bilim, itaat edə bilim. Məgər sənni idi, məgər mənni idi. Allah izin verməsə məgər itaat edə bilərik. Allah bir anda əlimizdən hər şeyi alır, hər şeyi.